məkan faciələrə şahidlik etmiş Nargin adasıdır. Bu adada minlərlə türk əsgərlərinə işgəncələr olub. Bəs bu tarixi məkanı dünyaya tanıtmaq, burada turizm potensialını yaratmaq mümkündür. Bakıdan 10 kilometr məsafədə yerləşən əlçatmaz Sirli ada. Hər kəsin vaxtı ilə cəhənnəm adlandırdığı Nargin adasını yeni layihələr əsasında cənnətə çevirmək olar. Bunu turizm sahəsi üzrə mütəxəssislər də təsdiq edir. Hamının yaddaşında həbs düşərgəsi kimi və ölüm adası kimi yadda qalan Nargin adası, indiki yeni adı Böyük Zirə adasıdır. Biz bugün bu adanı böyük bir turizm məkanına çevirə bilərik. Görünüş baxımından şəhərdən görünüşcə həm bura görüşür, eyni zamanda bunun dəniz sahili çimərliyi də var. Çünki burada turizm potensialı yaratmaq üçün böyük imkanlar var. Burada biz istədiyimiz kompleksi yarada bilərik, böyük potensial var. Mən hesab edirəm ki, iş adamları investitorlar, yəni bu layihə barəsində aidiyyəti qurumlara müraciət eləsələr daha məqsədə uyğun olardı. Və xüsusən də mən bir şeydə vurulamaq istəyirəm. Burada gördüyünüz bu sahil, adanın bütün sahili çimərlik üçün çox yararlıdır. Həm xaricdən turistlərin gəlməsi mövqeyi nəzərindən, həm də daxili turizmin inkişafı baxımından bu layihə gerçəkləşsə, ölkəyə dividendlər gətirəcək. Tarixi burada yaşatmaq üçün də, yəni turistlərə bir açıq hava məkanında bir muzey halına gətirib, bunu həm tarixi bir yerə çevirilib, həm də çevirib eyni zamanda turistləri bura cəlb eləmək üçün xüsusi bir proqram hazırlayıb, həm keçmiş tariximizi tanıtmalıyıq, həm eyni zamanda həm əzləmi turistlərə, həm də yerli turistlərə, eyni zamanda burada böyük bir yaşayış kompleksi də salmaq olar. Mən baxıram ki, burada yəni bitkilər var burada. Təbii ki, buranı burada bəlkə də 50-100 metrlikdən artezian quyular vurulsa, hesab edirəm ki, mütəxəssislər bura cəlb olunsa, 50-100 metrlikdən şirin su da çıxma ehtimalı yüksək dərəcələrdir. Biz öz potensialımızdan istifadə edərək Nargində sözü gedən layihəni reallaşdıra, orada müasir standartlara uyğun turizm istirahət mərkəzi yarada bilsək, xarici ölkələrdən də orada gəlib dincələn insanlar saysız-hesabsız olacaq. Xüsusən də burada bir şey vurulamaq istəyirəm ki, burada baxın, bütün Bakı ərazisi panorama olaraq tam turistlərin mənzərəsinə açılır. Bir sözlə belə deyək, tarixi izləri silməmək şərti ilə Əlbəttə ki, bəli. Mən hesab edirəm ki, burada tarixi silməmək şərti ilə təbii ki, orta məktəb şagirdləri üçün burada tarixi ekskursiyalar yaradıb və açıq muzey halında burada bir sintez yaradıb biz gələcəyə bir addım atmalıyıq. Dövlət Turizm Agentliyinin mətbuat katibi Gülnar Mustafayeva bildirib ki, adaların turizm potensialını öyrənmək üçün həmin adalarda xüsusi ölçmə metodlarının tətbiqi ilə qiymətləndirilmə aparılmalıdır. Ümumilikdə Xəzər dənizində yerləşən adaların turizm potensialından istifadə üzrə kompleks bir yanaşma tətbiq oluna bilər. Nargin adasında isə dark turizm istiqaməti inkişaf etdirilə bilər. Bununla belə ilkin növbədə adalara əlçatanlığın təmin edilməsi ən vacib şərtlərdən biridir. Nargin adası, o cümlədən digər adaların turizm potensialının öyrənilməsi üçün ilk növbədə həmin adalarda qiymətləndirmə, xüsusi ölçmə metodlarının tətbiqi ilə qiymətləndirmə aparılmalıdır. Daha sonra həmin adaların turizm potensialı haqqında daha konkret fikirlər söyləmək olar. Qeyd edək ki, Nargin adası 1,4 kvadrat kilometr əraziyə malikdir.